Salam, mən Məmməd Oxtunar, 27 saylı tam orta məktəbin 7-5 sinifinin şagirdiyəm. Sizə öz şeirimi söyləmək istəyirəm. Şeirin adı Ümid Sənə Durancaq Azərbaycan Əsgəri, müəllifi Qabil. Uzanır danışıqlar, imzalanır sənədlər, xəritədə aləmə göstərilir sərhədlər, səsimizə səs vermir dünya baş bilənləri. Ümid sənədir ancaq Azərbaycan əskəri. Diplomat qonaqların hər biri qiymətlidir. Bu məqamda ölkəmə gəlişi hörmətlidir. Rəyi təqdirə layiq, səyi ədalətlidir. Gözdən, nəzərdən salan kimdir ki bu işləri? Ümid sənədir ancaq Azərbaycan əskəri. Ali qonaqlar gəlir dünyanın hər yerindən. Ürək yanır, göz dolur, şəhid qəbirlərindən. Düşünüb daşınıram, öz-özümə aramla. İntiqam ola bilməz, qana qan ola bilməz. Məzarları bəzəyir, ehtiram çiçəkləri. Ümid sənədir ancaq Azərbaycan əskəri. İşğal altında qalır torpağımız, daşımız. Nələr çəkmir başımız, nələr görmür gözümüz. Qarışıb bir-birinə baharımız, qışımız. Çadır göstərmək olub hər gələnə peşəmiz, ümid sənədir ancaq Azərbaycan əskəri. Sülhə qurban kəsərəm, mən də qan istəmirəm. Təzə tər gələn filli xiyaban istəmirəm. Fəqət, səbrim tükənib, sazişlər, qətnamələr, bəyanətlər, kifayət, yurtsuzlara yurd olan biyaban istəmirəm. Yenilənsin sülh bayrağı. O bayrağa həm baxan, həm baxmayan bədquman istəmirəm. Sevindirsin milləti, qoy qələbə xəbəri. Sevindirsin milləti, qoy sülh xəbəri. Ümid sənədir ancaq Azərbaycan əskəri. Ümid sənədir ancaq Azərbaycan əskəri.